İnsan nə üçün tez yaşlanır və az ömür yaşayır? Çünki yaşadığı həyatın yolu əyri, qaydası isə səhvdir. İlk öncə gəncliyini pul əldə etmək üçün körlayır, xəstələnir və yaşlandıqda isə sağlamlığını geri qaytarmaq üçün əldə etdiyi pulu xərcləyir. Bunun da heç bir faydası olmayanda insan həyatı dərk edir və o zaman da çox gec olur. Ömür gedir, gənclik geridə qalır. Zaman isə durmadan irəliləyir və ömür bitir.